Əhsən bu səsə, bu hünərə, bu qüvvətə, Aytaç Xəlizadə, əziz tamaşaçılar. Aytaç xanım, bilirik ki, yeni bir festival ərəfəsindəsiniz, bu yerində bir musiqi bayramı keçilir. Bu bayrada gəlin, özünüzdən işləyək biz sizin. Bəli, artıq 8-ci dəfədir Qəbələdə ildən ilə keçirilən musiqi festivaldır və mən çox şadam ki, artıq 2-ci dəfədir bu festivalda iştirak edirəm. Doğrudan da bu festival çox maarifləndirici bir rol yanı var. Doğrudan da dünyanın başqa-başqa ölkələrindən, məsəl üçün, klassik musiqi deyil, yəni bu festivalda tək klassik musiqi deyil. Burada həm flamenco, həm caz. Yəni doğrudan da mən çox şadam ki, bizdə gəlirlər, qulaq asırlar. Yəni, sevirlər belə musiqilər. Vələxsədə paytaxt Bakı ilə kifayətlənmir bu cür mötəbər tədbirlər. Bəli, bəli. Artıq bizim regionlarımıza da, bizim bölgələrimizə də üst tutur və sizin söylədiyiniz kimi gələn qonaqlar Azərbaycan təbiəti ilə, Azərbaycan mətbəxi ilə, Azərbaycan mədəniyyəti ilə daha da yaxından tanış olma fürsətini qazanırlar beləcə. Bəli, bəli, doğrudan belədir. Siz də əlbəttə ki, öz səsinizdə bir ev sahibi kimi gələn qonaqları biz əminik ki, məmnun edirsiniz. Çünki bu səsə diapozondan bir yanda qalmaq mümkün deyil. Təşəkkür edirik. Çox sağ olun. Şad olduq bugün sizinlə görüşməyə, səsinizi eşitməyə, yenidən görüşənə də. Əziz tamaşaçılar, proqramımız davam edir. Elə mədəniyyət və incəsənət məcrasında proqramımıza davam edəcəyik.